Bakı şəhəri Avro 2020 futbol çempionatının start tərəfəsindədir. Bir neçə müddətdir ki, artıq hazırlıqlar tam gücü ilə davam edir. İsveçə və Uels milli komandaları da artıq Bakıdadır. Türkiyə isə ayın 12-sində İtaliya milli yığması ilə qarşılaşacaq. Ona görə də qardaş ölkənin heyəti iyunun 12-sində ölkəmizə təşrif edəcək. Futbol üzrə Avropa çempionatının Bakıda keçiriləcək oyunları ilə bağlı azarkeşlər üçün AFFA və UEFA da təlimatlar hazırlayıb. Oyun günü stadiona gələrkən biletlər təhlükəsiz yerdə saxlanmalı və bilet yoxlanış məntəqəsinə yaxınlaşarkən yoxlanış üçün hazır vəziyyətdə olmalıdır. Final oyunu günü bilet almış azarkeşlər Bakı Olimpiya stadionuna və geriyə 2 ekspres marşrutu və metro vasitəsilə daşınacaqlar. Xüsusi buraxılış yoxdursa, stadiona şəxsi nəqliyyat vasitələri ilə gəlmək qadağandır. Oyun bitdikdən sonra ekspres marşrutlar və metro azarkeşləri geriyə daşıyacaq. Oyun günü stadionun tamaşaçı qapıları oyundan 3 saat əvvəl açılacaq. Təhlükəsizlik məqsədi ilə bütün girişlərdə təhlükəsizlik yoxlamaları həyata keçiriləcək. Giriş zamanı tamaşaçıların hərarəti yoxlanılacaq. Stadiona çanta ilə gəlmək qadağandır. Stadiona giriş yalnız etibarlı maç bileti ilə mümkündür. Avropa çempionatında bilet satışı tam olaraq UEFA tərəfindən həyata keçirilir. Bu hüquqlar onlardadır. Yalnız Bakı şəhərində deyil, Avropanın bütün şəhərlərində, ev sahibi şəhərlərində bu formada tənzimlənir və qiymətlər də UEFA tərəfindən müəyyənləşdirilib. Qiymət müəyyənləşdirilərkən sözsüz ki, həmin ev sahibi şəhərlərlə bağlı iqtisadi amillər də nəzərə alınır və Bakı üçün də bu amil nəzərə alınıb. Digər şəhərlərdən Buxarestdir. Misal çəkə bilərəm. Bizdə qiymətlər digər Avropa şəhərlərində olan qiymətlərlə müqayisədə nisbətən aşağıdır. Amma sözsüz ki, Avropanın ən böyük belə deyək, futbol turniri olduğundan qiymətlər digər oyunlarla müqayisədə nisbətən yüksəkdir. Lakin digər ev sahibi şəhərlərlə müqayisədə nisbətən aşağıdır. Dövlət Miqrasiya Xidməti də futbol üzrə Avropa Çempionatının Bakı şəhərində keçiriləcək oyunları ilə əlaqədar Azərbaycana səfər edən əcnəbi və vətəndaşlığı olmayan şəxslərlə bağlı məlumat yayıb. Bildirilib ki, əcnəbilər sənədlərinin hər hansı birini təqdim etdikdə bu ilin iyulun 5-nədək dövlət sərhədindən buraxılış məntəqələrində vizə ala bilərlər. Sənədlər isə bunlardır. Oyunların Bakı şəhərində keçirilməsi üzrə Təşkilat Komitəsinin və ya AFFA-nın rəsmi dəvət məktubu, UEFA-nın müvafiq qaydalarına uyğun olaraq akkreditasiyadan keçməni təsdiq edən akkreditasiya kartı və ya digər sənəd, Bakıdakı oyunlara qatılan komandaların təmsil etdikləri ölkələrin vətəndaşları və həmin ölkələrdə daimi yaşayan vətəndaşlığı olmayan şəxslər üçün oyuna bilet və ya biletin əldə olunmasını təsdiq edən sənəd. Futbol oyunlarla əlaqədar ölkəyə səfər edən əcnəbi və vətəndaşlığı olmayan şəxslər mütləq qaydada uçuşdan əvvəl 72 saat ərzində verilmiş COVID-19-a dair testin neqativ nəticəsini təsdiq edən sənədini təqdim etməlidir. Qeyd edək ki, stadionun giriş-çıxış məntəqələrində tribunalara daxil olarkən ara məsafəsini qorumaq üçün nişanlar da qoyulub. Ara məsafəsi tribunalarda oturacaqlar arasında da qorunacaq. Artıq mövcud reallıqlarla uyğunlaşmalıyıq. Bu səbəbdən də bu işləri görməkdə biz səhiyyə orqanları ilə və digər qurumlarla da əməkdaşlıq edirdik. Və belə deyək, hal-hazırda müəyyən qaydalar tətbiq olunur pandemiya ilə bağlı olaraq. İlkin olaraq stadionun tutumu 50% olaraq müəyyənləşdirilib və azarkeşlər bir oturacaqlıq ara məsafəsi saxlamaqla əyləşəcəklər stadionda. O cümlədən stadionun girişində temperatur yoxlanışı həyata keçiriləcək, qapalı məkanlarda maska taxmaq ehtiyacı yaranacaq. Açıq məkanlarda bu mütləq tələb olunmur. İnsanların öz seçiminə buraxılır. Stadiona girərkən sözsüz ki, sosial məsafə vacibdir. Həm stadiona girməmişdən öncə, həm stadion daxilində bu çox vacib amildir. Temperatur yoxlaması zamanı əgər hər hansısa bir şəxsdə temperatur aşkarlanarsa, o zaman yerində dərhal həmin şəxsi gözləmə otağına yönləndirəcəyi, yay mövsüm olmağını nəzərə alınaraq təkrar yoxlama həyata keçiriləcək və əgər yenidən temperatur yüksək olduğu aşkarlanarsa, bu halda həmin şəxsdən yerindəcə ekspres COVID test götürüləcək və cavab negativ olduğu halda həmin şəxs də stadiona daxil ola biləcək. Ümumilikdə stadiona daxil olmaq üçün heç bir test cavabı tələb olunmur. Yalnız temperatur yoxlanışı keçdikdən sonra azarkeşlər stadiona daxil ola biləcəklər. Belə deyək, azarkeşlər stadionun girişində yoxlanılacaq. Əgər hərarət olarsa, təkrar yoxlanış həyata keçiriləcək. Xatırladaq ki, çempionatda iyunun 12-sində İsveçrə-Uels, iyunun 6-sında Türkiyə-Uels, iyunun 20-sində Türkiyə-İsveçrə və iyulun 3-də 1/4 final mərhələsinin bir oyunu keçiriləcək.